Türkiye'de Amerika Birleşmiş Devletleri'nin hərbi hava kuvvetlerinin istifadə etdiyi İncirlik hərbi bazasının bağlanması istisna olunmur. Publika.az haber verir ki, bu barədə Türkiye mətbuatı yazır. Qeyd olunur ki, bu Amerika Birleşmiş Devletleri'nin prezidenti Joe Biden'in 1915-ci il hadiseleriyle bağlı açıklamalarına cevap addım olarak ola bilər. Bazanın bağlanması məsələsi yaxın günlərdə Türkiyə parlamentində müzakirə oluna bilər. Bununla belə, Türkiyənin rəsmi qurumları bu məlumatı nə təsdiq, nə də təksib edib.